Akşamınız xeyir istəyirəm. Xəbərlər efirdədir studiyada. Mənəm Namiq Əliyev. Öncə bugünkü buraxılışımızın qısaca anonsuna nəzər salırıq. Beləliklə 2021-ci ilin ilk 10 ayı ərzində qeyri-neft sektoru 5,19%, ixrac 37,17%, qeyri-neft ixracı isə 42% artıb. Kiçik və orta biznesin inkişafı agentliyi tərəfindən daha 6 KOP subyektinə start-up şəhadətnaməsi verilir. Aqrar Suğorta Fondu fermerlərə xəbərdarlıq edib, suğorta olunmayan fermerlər və təsərrüfatları əkin subsidiyası ala bilməyəcəklər. Zoo mühəndis, baytarlıq, təbabəti, agronom, agrokimya, torpaqşünaslıq, bəli, aqrar sektorda bu ixtisaslar üzrə mütəxəssis çatışmazlığı hiss olunur. Problemin aradan qaldırılması istiqamətində işlər aparılır. Kreativ iqtisadiyyata tələb günbəgün artır. Maraqlıdır. Nə üçün şirkətlər biznesdə ənənəvi deyil, yeni yanaşmalara üstünlük verirlər? Bu və ya digər xəbərlər daha ətraflı az sonra indi səhifimizi iqtisadi xülasə ilə tanıdık. Kiçik və orta biznesin inkişafı agentliyi tərəfindən daha 6 KOP subyektinə startup şəhadətnaməsi verilib. Bununla da startup şəhadətnaməsi almış KOP subyektlərinin sayı 25-ə çatıb. Startup şəhadətnaməsi KOP subyektlərini şəhadətnaməni aldıqları tarixdən etibarən innovasiya fəaliyyətindən əldə etdikləri gəlirlər üzrə mənfəət və gəlir vergisindən 3 il müddətinə azad edir. Bakı-Tbilisi-Ərzurum kəməri ilə cari ildə 14,13 milyard kubmetrdən çox təbii qaz ötürülüb. Yanvar-oktyabr aylarında Azərbaycandakı magistral təbii qaz kəmərləri ilə 28 milyard 432,8 milyon kubmetr təbii qaz nəql edilib və əvvəlki ilin eyni aylarına nisbətən 20,4% artım müşahidə olunub. Dövlət Statistika Komitəsindən verilən məlumata görə 10 ayda qaz nəqlinin 50,5%-i Bakı-Tbilisi-Ərzurum boru kəməri vasitəsilə həyata keçirilib və bu kəmərlə 14 milyard 364,9 milyon kubmetr təbii qaz ixrac edilib. Faydalı qazıntı yatağı axtarışına görə torpaq vergisi 4 dəfə azaldıla bilər. Belə ki, Azərbaycanda geoloji ayırma sənədi əsasında faydalı qazıntı yataqlarının neft və qaz yataqları istisna olmaqla axtarışı, qiymətləndirilməsi və kəşfiyyatı işlərinə cəlb edilən torpaq sahələrinə görə torpaq vergisi müvafiq təsdiq edici sənədlər əsasında 75% azaldıla bilər. Avropada qaz futureslərinin qiyməti yenidən ucuzlaşıb. Qiymət 1,6% azalaraq 1000 kubmetr üçün 1071 dollar təşkil edib. Ticarət sessiyasının açılışında Niderlandın TTF indeksinə əsasən dekabr ayı qaz futureslərinin qiyməti 1083 dollar təşkil edib. Bundan sonra qiymət artaraq 1096 Amerika Birləşmiş Ştatları dolları olub. Sessiyanın bağlanışında isə qiymət enməyə başlayıb. Böyük Britaniyada aylıq avtomobil istehsalı 65 illik minimuma düşüb. Belə ki, oktyabr ayında Birləşmiş Krallıqda 64.729 avtomobil istehsal olunub ki, bu da ötən ilin eyni dövrü ilə müqayisədə 41,4% azdır. Bu barədə ölkənin avtomobil istehsalçıları və ticarətçiləri cəmiyyəti məlumat yayıb. Bildirilib ki, bununla da ölkədə avtomobil istehsalı 1956-cı ildən bəri minimum həddə düşüb. Azalma çip qıtlığı ilə bağlıdır. Koreya Respublikasının paytaxtı Seulda Azərbaycan-Cənubi Koreya Ticarət Forumu keçirilib. İdxalın təşviqi sahəsində fəaliyyət göstərən Koreya İdxalçılar Asosiasiyasının üzv şirkətlərin iştirak etdiyi tədbirdə İqtisadiyyat Nazirinin müavini Elnur Əliyev sahibkarlığın stimullaşdırılması və rəqabət qabiliyyətinin artırılması üçün görülən işlərdən danışıb. Pandemiya dövründə kiçik və orta biznesə dəstək mexanizmləri, maliyyə resurslarına sadələşdirilmiş çıxışın təmin olunması və digər tədbirlər nəticəsində qeyri-neft ixracında əldə olunmuş uğurları diqqətə çatdırıb. Bildirib ki, pandemiyanın təsirlərinə baxmayaraq 2021-ci ilin ilk 10 ayı ərzində qeyri-neft sektoru 5,19%, ixrac 37,17%, qeyri-neft ixracı isə müstəqilliyimizin bərpasından indiyədək olan dövrdə ən yüksək həddə 42% çatıb. Torpaqlarımızın işğaldan azad edilməsi ilə yaranan yeni reallıqlar və innovativ təşəbbüslərin həyata keçirilməsi imkanlar bu ərazilərdə aparılan geniş miqyaslı bərpa quruculuq işləri barədə də konfransda məlumat verilib. Koreyalı investorlar fəal əməkdaşlığa dəvət ediliblər. Davam edirik.
Azərbaycanda ötən ildən etibarən dövlət dəstəyi ilə aqrar suğorta mexanizmi fəaliyyətə başlayıb. Bununla da fermerlər, aqrar sahədə çalışan iş adamları öz təsərrüfatlarını və əkin sahələrini müxtəlif risklərdən qorumaq məqsədi ilə suğortaya üstünlük verirlər. Suğorta edilməyən əkin sahələri isə subsidiya ala bilməyəcək. Artıq sözü gedən məsələ ilə bağlı Aqrar Suğorta Fondu fermerlərə xəbərdarlıq da edib. Mövzunu əməkdaşımız Səbuhi Vaqifoğlu davam etdirəcək. Azərbaycanda dövlət dəstəyi ilə güzəşli aqrar suğorta mexanizmini həyata keçirən Aqrar Suğorta Fondu 10 hektar və daha artıq əkin sahəsi olan fermerlərə müraciət edib. Ölkənin ərzaq təhlükəsliyinin təmin edilməsində mühüm rola malik olan bitkilər üzrə 10 hektardan artıq əkin sahələrinə əkin subsidiyaları 3 il ərzində aqrar suğorta olunmaqla veriləcək. Aqrar Subsidiya Şurası tərəfindən müəyyən edilən siyahıya əsasən, aqrar suğorta tələbi buğda, arpa, çəlti, çay, limon, fındıq və qarğdalı olmaqla 7 bitkiyə şamil edilib. Yenilik ölkənin ərzaq təhlükəsliyinin təmin edilməsi, təsərrüfatların təbiət hadisələri və digər risklərdən suğortalanması, eləcə də fermerlərin məhsullarının və gəlirlərinin qorunması məqsəd daşıyır. Elektron kənd təsərrüfatı informasiya sistemi 30 dekabr tarixindədir açıq olacaq, bəyanlarını edə biləcəklər. Və mütləq qaydada bəyanı etdiyi an dərhal suğorta fonduna müraciət etmək lazımdır və əkinləri suğortalanmaq lazımdır. Bu xüsusi bir haldır ki, yoxlamadan keçməyən fermerlər əkin subsidiyası əldə edə bilməyəcəklər. Bu mümkün olmayacaq. Prosesin sadələşdirilməsi üçün müəyyən həllər tətbiq edilib. Bunlardan biri fermerin 16.51 qısa nömrəyə zəng vurmaqla öz şəxsiyyət vəsiqəsində olan PIN kodunu təqdim etməklə artıq ona elektron qaydada suğorta müqaviləsi buraxılır. Suğorta müqaviləsinə dair fermerə SMS bildiriş gəlir. Fermer hər hansı bank, milli ön yaxud digər ödəniş terminalları vasitəsilə ödəniş etdikdən sonra müqavilə qüvvəyə minir. Xüsusi olaraq fermerlərimizin diqqətinə çatdırmaq istəyirik ki, əkin subsidiyalarını bəyan etmiş fermerlər və əkin subsidiyasını əldə etmək üçün müraciət etmiş fermerlər subsidiyanı əldə edəcəkləri yəni, anlamına gəlməməlidir. Yəni, fermerlərimiz əkinlərini bəyan edirlər, subsidiyaya müraciət edirlər və mütləq qaydada sığortalanmalıdırlar. Əkini bəyan etmiş, subsidiyaya müraciət etmiş, lakin sığortalanmamış fermerlərimiz heç bir əkin subsidiyası əldə edə bilməyəcəklər. Aqrar Suğorta Fondu fermerləri ilin sonuna dək əkin sahələrini güzəşli şərtlərlə sığortalamağa, məhsullarını və gəlirlərini qorumağa çağırır. Dövlət tərəfindən fermerlərə verilən çoxsaylı dəstək mexanizmləri aqrar suğortada da nəzərdə tutulub. Aqrar suğorta haqqının 50% isə dövlət tərəfindən ödənilir. Ölkə üzrə orta rəqəmlərə əsas götürsək, 1 hektar taxıl sahəsinin suğorta haqqı regionlar üzrə əsasən 8-12 manat arasında dəyişir. Bu da fermerlərə dövlət tərəfindən verilən əkin subsidiyasının cüzi hissəsini təşkil edir. Qeyd edək ki, dekabrın 30-unda əkin bəyanları başa çatdıqdan sonra həmin vaxtı da suğorta olunmayan fermerlər və təsərrüfatların əkin subsidiyası alması mümkün olmayacaq. Səbuhi Vaqifoğlu, Elçin Tağıyev, İqtisadiyyat Xəbərləri. Növbəti sujetimiz isə aqrar sahədə mütəxəssis çatışmazlığı ilə əlaqədardır. Hazırda məsələnin həlli istiqamətində mühüm addımlar atılır. Ölkədə artıq bir neçə ildir ki, kənd təsərrüfatını inkişaf etdirmək üçün səylər göstərilir. Bu sahə üçün strategiyalar təsdiqlənir, kənd təsərrüfatı təşviq edilir, fermerlərə dövlət güzəşli kreditlər verir. Artıq nəticə də var. Ölkə ərzaq məhsullarının böyük əksəriyyəti ilə özünü təmin edir. Bu ilin 9 ayında isə ötən ilin eyni dövrü ilə müqayisədə ümumi kənd təsərrüfatında 5, bitkiçilikdə 7,3, heyvandarlıqda isə 2,6% artım qeyd alınıb. Ancaq o da sirr deyil ki, bu sahənin inkişafı üçün mövcud olan əsas problemlərdən biri mütəxəssis çatışmazlığı bəzi hallarda özünü göstərir. Bu günləri zoomühəndis, baytarlıq təbabəti, agronom, agrokimya, torpaqşünaslıq ixtisasları üzrə daha çox tələbat var. Ona görə ki, kənd təsərrüfatı artıq dövlət tərəfindən prioritet elan olunubdur. Bu günlər aqrar sahə sürətlə inkişaf edir. Bu nöqtəyi nəzərdən də artıq gənclərdə də aqrar sahəyə böyük bir inam əmələ gəlibdir. Aqrar mütəxəssis çatışmazlığının səbəbini təhlilçilər onunla izah edir ki, ötən əsrin 90-cı illərində bu sahədə buraxılan boşluqlar belə bir vəziyyətin yaranmasına gətirib çıxarıb. Yəni, bir çox gənc kənd təsərrüfatı sahəsini prestijli hesab etmir və bu sahədə çalışmaq istəmirdi. Lakin son dövrlərdə kənd təsərrüfatının sürətli inkişafı, dövlətin bu sahəyə qayğısı aqrar sektorda da gəlirliliyi təmin edib. Mütəxəssislər isə hesab edir ki, məhz kadr çatışmazlığına görə Azərbaycanda məhsuldarlıq Avropa ölkələrindən bir neçə
dəfə aşağı olur. Hökumət isə artıq aqrar mütəxəssislərin hazırlığına xüsusi diqqət yetirir deyən İbrahim Cəfərov deyir ki, onun rəhbərlik etdiyi ali təhsil ocağında daha yaxşı təhsil üçün hər cür şərait yaradılıb. Artıq nəticələr də var. Son illər hər il 1200-1400 nəfər Azərbaycan Dövlət Aqrar Universitetinə tələbə qəbul olur. Əgər bir vaxtlar biz Azərbaycan bölməsində təhsil almağa tələbələr tapa bilmirdiksə, bugünləri Aqrar Universitetin 650 müəlliminin 100-dən artığı mükəmməl ingilis dilinə malikdir. Mükəmməl ingilis dilinə malik olduğu üçün artıq bizim 15 nəfərdən ibarət 7 ixtisasda burada agronom da var, baytar da var, zoomendis var, iqtisadiyyat var, ingilis dilli gruplarımız var. Tələbələrin 10%-ə qədəri rus dilində təhsil alırlar. Yeri gəlmişkən bu sahədə maaşlar da yüksəkdir. Yeni başlayanlar sınaq müddəti üçün 500, sonraki aylar üçün 800, 1500, hətta 5000 manata dək maaş alanlar da var. Bu sahədə kadr bazasının artırılması zərurəti və gənclərdə bu sahəyə artan marağın göstəricisidir ki, növbəti tədris ilində qəbul sayının 1700 nəfərə qədər artırılması planlaşdırılır. Əli Rızaev, Zaur Dadaşov, Könül Məmmədova, İqtisadiyyat xəbərləri. İndi təqdim edəcəyimiz sujetdə vətən müharibəmizdəki şanlı zəfərimiz münasibətilə dövrəyə buraxılan xatirə pul nişanı olan 500 manatlıq əskinasdan danışacağıq. Əvvəlki illərdən fərqli olaraq bu dəfə kağız xatirə pul nişanı da çap olundu. Bəs 500 manat nominalındakı xatirə pul nişanının əsas xüsusiyyətləri hansılardır? Sujetdən biləcəyik. Azərbaycan Mərkəzi Bankı 500 manat nominallı kağız pul nişanını 44 günlük vətən müharibəsindəki tarixi zəfər münasibəti ilə tədavülə buraxıb. Xatirə banknotunun ön tərəfində Qarabağ Azərbaycandır şuarı. 8 noyabr zəfər günü sözləri yazılıb. Pulun üzərində həmçinin Cıdır düzü, Xudafərin körpüsü, Azərbaycan əskərləri, bayraq, xarı bülbül, şəhid və qazi qanının təcəssümü olan qırmızı lalələr təsvir olunub. Pul nişanının arxa tərəfində tarixi mədəni irsimizin nümunəsi olan Molla Pənah Vaqifin məqbərəsi, Əsgəran qalası, həmçinin Murovdağ və Azərbaycan xəritəsi təsvir olunub. Buraxılış ili 2021, nominallı 500 manat, rəng tonu xaki, ölçüləri 163 mm-in 70 mm-ə, dizayn mövzusu zəfər, buraxılış limiti 1 milyon ədəd. 500 manatlıq əskinas Azərbaycan numizmatika tarixində ilk kağız xatirə pul nişanıdır. Bu pul xüsusi seriyə kimi tədavülə buraxıldığı üçün hər zaman kolleksiyaçıların diqqət mərkəzində olacaq. Yubiley pul nişanı Azərbaycan Respublikası ərazisində nominal dəyəri ilə qanuni ödəniş vasitəsidir. Vüqar Ələsgərov, Vəfa Ağabalayeva, İqtisadiyyat Xəbərləri. Son dövrlərin trendinə çevrilən kreativ iqtisadiyyat influencer blogger. Növbəti sujetimiz iqtisadiyyatda yaradıcı yanaşmalar haqqındadır. Maraqlıdır ki, bu yeni yanaşma sayəsində şirkətlər satışa daha çox satışın həcmini artırırlar və məhz buna görə də əksər şirkətlər satışın ənənəvi deyil, yeni yanaşmalar vasitəsilə təşkilinə üstünlük verirlər. BMT Baş Asambleyasının 74-cü sessiyasında 2021-ci il dayanıqlı inkişaf maraqları naminə kreativ iqtisadiyyat beynəlxalq ili elan edilib. Kreativ iqtisadiyyat iştirakçıları nəinki mədəniyyət xadimləri, həmçinin sosial şəbəkələrdə aktiv fəaliyyətdə olan influencerlər, blogerlər, müstəqil müəlliflər də hesab edilir. Məhz onların fəaliyyəti sayəsində kreativ iqtisadiyyat ifadəsi yaranıb ki, bu ifadənin çətiri altında toplaşanlar da satış və marketinqə yeni yanaşmanı formalaşdırıb. Bazar təhlili və analitik hesablamalara görə il ərzində influencer marketinqi nəticəsində satış həcmi yüksəlib. Tədqiqat zamanı iki ən iri sosial şəbəkə, Instagram və YouTube təhlil edilib. Bu da təsadüfi deyil. Çünki məhz bu sosial şəbəkələrdə məhsul və xidmətlər təşviq edilir. Ekspert hesab edir ki, kreativ iqtisadiyyatın geniş vüsət almasının əsas səbəblərindən biri də COVID-19 pandemiyasının yaratdığı özünü təcrid tədbirlərdir ki, burada da yeni trendlər müəyyənləşir. Bu da öz növbəsində marketoloqlar üçün iqtisadiyyatın özü üçün də yeni bir istiqamət deməkdir, onlayn ticarətin inkişafı deməkdir. Ünvanlı reklamın, ünvanlı məlumatın, baxın, sosial şəbəkələrdə yaş həddini seçməklə müəyyən yaş hədəfinə istədiyiniz məlumatı ünvanlı çatdırmaq olar və bu da çox yüksək nəticələr verir. Siz pazarlamaçılar ən azından vaxta qənaət etmiş olurlar, alıcı da vaxta qənaət etmiş olur və bir növ bir rahat ticarət deməkdir. Hazırda influencerlərin qarşısında duran əsas vəzifə təkcə auditoriyanı deyil, eyni zamanda reklam verənləri də diqqətdə saxlamaqdır. Bunun üçün blogerlər kreativ məzmun fikirləşməli, foto və video məzmunun cəlb ediciliyinə diqqət yetirməlidirlər.
kreativ iqtisadiyyat insanın yaradıcılığı ilə bağlı, biliyi ilə bağlı sahələrə həyat etdiyinə görə burada yaradılan əlavə dəyər böyükdür və burada fəaliyyətlərin təkrarlanması, yəni sahəyə belə deyək də, yeni rəqiblərin, həmin yaradılmış məhsulun kopyalanması ehtimalları da aşağıdır və xüsusən də Dünya Ticarət Təşkilatı burada patentləşmə və qaydaların müəyyənləşdiyinə görə bu sahədə də tədbirlər genişləndiyinə görə adətən yüksək marjalı sahə imici yaradır. Kreativ sənayenin fəal inkişaf dövrü son 10 illiyə təsadüf etsə də hazırda dünya üzrə 50 milyon insan özünü yaradıcı blogger hesab edir. Bu arada Amerika psixologlarının gələcək peşələrlə bağlı uşaqlar arasında keçirdiyi sorğu da maraq doğurur. Sorğunun nəticələrinə görə uşaqların əksəriyyəti YouTube ulduzu olmaq arzusundadır. Z nəslinin bir çox nümayəndələrini kreativ sənayedə öz yaratdıqları sosial şəbəkə məzmunlarının monetizasiyaya düşməsi daha çox maraqlandırır. Namiq Əliyev, Rövşən Əliyev, Sehra Cazadoğlu, İqtisadiyyat Xəbərləri. Belə əziz tamaşaçılar, bugünə və bu həftəyə də bu qədər. Sağlıq olsun, növbəti həftə yenidən İqtisadiyyat Xəbərlərində görüşərik. Sağ olun.